Salam dəyərli izləyicilər, xoş gördük sizləri. Binə qəsəbəsi Mehriban qonşuları. 3 otaqlı şəxsi tikili dəyərli izləyicilər. Dövlət suyuna qədər var, kommunallara hər biri qaydasında. Ana yolla məsafəsi 400 metr. Çox yaxın məsafədə dəyərli izləyicilər. Bu evimizin girişdə belə bir mətbəx hissəsi. Burada evimizin belə sanitar, sanitar qovşaq hissəsi. Girişdə belə bir geniş zalı, stili sistemi İran peçidir. Burada evimizin növbəti bir yataq otağı. Dəyərli izləyicilər, evimizdə əşyaların 50%-i qalacaq. Qiymətə daxildir. Bu da evimizin bir otağı. Və keçək həyətə. Bu da evimizin həyət yanı sahəsi dəyərli izləyicilər. Bir minutka tam yaşayışlı evdir. Dövlət suyun çox nə qədər var. Evimizin qiyməti 46 min manatdır. Allah xeyir versin.